Fermerlərin vaxt itkisi olmadan və əlavə xərclər çəkmədən gübrələrin əldə olunması üçün Agrolizing Açıq Səhmdar Cəmiyyət tərəfindən səyyar satışlar davam etdirilir. Yaz tarla işləri öncəsi təsərrüfat sahiblərinin vaxtında gübrələrlə təmin olunması məqsədi ilə əsasən rayon mərkəzindən daha kənarda yerləşən ucqar kəndlərdə satışlar təşkil edilir. Növbəti belə səyyar satış Beyləqan rayonu Əhmədli kəndində gerçəkləşib. Səyyar satış hesabına fermerlər məsafə qət etmədən və əlavə məsrəflər xərcləmədən gübrələrin alınmasında iştirak edib. Gün boyu keçirilən səyyar satışdan həm də ətraf kəndin sakinləri də yararlanıb. Bu günlərin bizim kənddə kənd təsərrüfatı məhsullarının istehsalı üçün səyyari gübrə satılır. Bu kənd zəhmətkeşlər üçün ən effektlidir. Ona görə effektlidir ki, məsələn, biz xərc çəkmədən, nəqliyyata pul vermədən bizim gətirib yerində silitrimizi verirlər. Vətəndaşlar da həmin kübrələrdən bəhrələnirlər. Fermerimizin çox gözəl, çox razıyam. Cənab Prezident öz təşəkkürümü bildirirəm. Bu şəraiti bizə yaratdığı üçün biz vaxtlı-vaxtında silitrimizi, azot kübrəmizi və dərmanlarımızı götürüb vaxtlı-vaxtında biz yarıb aparıb istifadə edirik. Heç bir çətinimizdə yoxdur. Təsərrüfat sahibləri bildirir ki, bu kimi tədbirlərin gerçəkləşməsi kənd təsərrüfatının da inkişafına təkan verir. Bununla yanaşı rayonlar üzrə fəaliyyət göstərən agrolizing mərkəzləri də bayram günlərində gücləndirilmiş iş rejimində çalışır. Fermerlər gübrələrin əldə olunmasında heç bir çətinlik çəkmədən mərkəzə müraciət edə bilərlər. Qeyd edək ki, bu kimi səyyar satışların növbəli şəkildə digər kəndlərdə də keçirilməsi nəzərdə tutulub. Biz Kənd Təsərrüfatı Nazirliyinin Agroservis Açıq Səhmdar Cəmiyyəti olaraq bayram günlərində də gücləndirilmiş işlərində işləyirik. Həm bölmələrimizdə bu dəqiqə aktiv iş gedir, həm də kəndlərdə, rayonlarda, yəni Ağcabədi regional nümayəndəliyinin əhatə elədiyi Beyləqan rayonunda da bu dəqiqə gördüyünüz kimi səyyar satış həyata keçirdirik. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.